şəhərin mərkəzində, bir iki Bakı şəhərində hal-hazırda hamıya toxunan məsələ var, tıxaclarla bağlıdır. Bu, hər birimiz bu məsələdə reaksiya veririk, fikirlər söylüyürük. Amma düşünürəm ki, onlardan həll yollarından biri çox deyil, bəlkə də şəhərin mərkəzi hissəsində bir çox dövlət obyektləri, əsasən də universitetlərin olması və onların da bu tıxacın yaranmasında səbəbkar olmaları hər birimizə bəllidir. Zaman zaman bununla bağlı fikirlər söylənilib. Düşünürəm ki, mərhələli şəkildə gələn ilin artıq bəlkə büdcəsində biz buna baxa bilərik ki, hissə-hissə həmin universitetlərin şəhərin kənarına köçürülməsini təmin edək. Bu, biraz həmin yükün azaldılmasına kömək etmiş olar.